Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septim kanalındasınız və deyəsən vurğunu səhv dedim, amma siz başa düşdünüz. Mən Kratos, ekranda gördüyünüz Atrey, bir də bizim bu arxamızda sallaşan baş Mimir. Və keçən bölüm xatırlayırsınızsa, Freya'nın, daha doğrusu oradakı cadıgarın Freya olduğunu, Skandinav tanrısı olduğunu öyrəndik. Və qapını çıxdıq, çölə çıxdıq, əslində qayda bilirik, yox qayda bilmirik. Və Mimir bizə söz verdi ki, bizi Jotunheimə yola salacaq. Jotunheimə yola salmaq üçün isə Midgarda qalan sonuncu nəhəng ilə danışmalıyıq. Sonuncu nəhəng kimdir Midgarda qalan, daha doğrusu nədir? Təbii ki, dünyəvi ilan Jormungand. Və bu arada baş demişdi ki, çox babat da ünsiyyət qurmaq olur ondan, çox babat da danışmaq olur. Ona görə gedəyin danışağın. Sadəcə sual. Burada, burada su olmalıydı. Prosta ilan durub deyə... Ayda, ilan durub nə pis səslənir. İlan suyun içindən çıxıb deyə... İlan suyun içindən çıxıb deyə səviyyəsi düşüb suyun. İndi sual, mən ara qayıtmalıyam, necə qayıdım? Hə, bu da burada. Gəh. Xırda gədə. Düşək burada aşağıda qayıq olmalıdır, hə? Biz buradan gəlmişdik ilə, yoxsa? Nəysə, mənə elə gəlir ki, biz Freya'nın yanına qayıdacaq. Və mənə şübhəli gəldi, uşağın oxlarını niyə oğurradı hamısı. Daha doğrusu, əlindən aldı və qırdı. Hamısını qırdı, töydü ki, bunlar çox təhlükəlidir. Bunlarda qədim sehir var. Və buna yaxın durmaq olmaz. Harada görsəm məhv elə. Mənə çox şübhəli gəldi. İlanın buynuzunun yanına gedin. Mimir. Mimir, niyə sən üzünə tüpürdü Freya? Yox, Baldur haqqında danış. Hə, Baldur deyir, nə fiziki, nə də ki, mənəvi heç bir ziyan vurmaq olmaz. Yox, deyir, hamının zəif yerləri var. Deyir, yox, Baldur da həqiqətən də yoxdur. Zəif yer. Onun gücü ardından peyda olub. Səhv eləmirəmsə, nə ilə bağlıdır? Sehirlə bağlıdır. Mimir. Yəqin ki, beynimin hansısa küncləri hələ tam dirilməyib. Azından xarab olmayıb. Nəyi nəzərdə tutur xarab olmayıb? Beynin yəqin. Hə, indi tema nədir? Mimir deyir ki, həmən o Baldur, bizim dalaşdığımız o xəstə mazahist, ölümsüzdür, heç bir fiziki, heç bir sehirli, heç bir mənəvi ziyan təsir eləmir ona. Və... Mimir! Aha, Mimir, biz göldəyik. Qəşşəy, mostun yanında deyir, saxla. Hansı mostun yanında? Buranı deyir yəqin ki. Çünki başqa sahil görmürəm mən içərdə. Sahil yox da, bu gəmini saxlayan yerə nə deyirlər? Pirs deyirlər, nə deyirlər? Bax o. Mən lüğətim bilirsiniz də. Dillər hamısı beynimdə xəşil olub. İngilis dili, rus dili, Azərbaycan dili. Hələ fikirlər ki, türk dilini bilsəydim, vəbşə bir yavrısılıqdır. Aha, deyir, mostun ortasında buynuz var, deyir, ona getməni. Hanı buynuz? Bu qabaqdakı balaca şey. Buynuzdur bu. Bu nəyə buynuzdur? Aha, buynuz deyil, yuxarı qaldırır. Dünyəvi ilandan danış, qəşəy, indi maraqlı yer gəldi, yar nədə var? Maraqlı yer gəlir, aha, buynunuza deyir, ver fürüm. Xiyar, ağ ciyərin var sənə, nə tər fürəsən? Al, für. Görüm nə tər fürəsən. Yatır da la, o yatmışıq. O yatdıq da doğrusu. Sən bu nəhəngliyə bax, sən bu möhtəşəmliyə bax. Dağar da la, Thorun heykəlini yedi. O, niyə elədi onu? Odin həmən o heykəli Thorun şərəfinə qoyub. Dünyəvi ilansə o pota cındırı heç gözü görməyə yoxdur. Yəqin bezi buna baxmaqdan. Bəs o incitmir onu. Ədib,
Thor'la Elon Musk da həmişə düşmən olub. Onu orada görməkdənsə onu hər gün mədəsinə keçən daşları daşlara dözmək daha yaxşıdır onun üçün. Aha! Aha! Hə, uğurlar arzulayım mənə. Aa, özün təqdim eləyir ha deyəsən. Aa, beylər hər şey zordur məni xatırlayır. Aha, danışırlar ha əməlli başdım nə bax. Aha. Buyda, nə zordur la. Heç nə başa düşmürəm deyə tərcümə də eləmirəm. Aha, o sizə yazığı gəlir və sizə kömək eləyəcək. Aha. Maraqlıdır. Nə olub? Narahat olmağa dəyməz. Nə var o? Bizi düzgün yola istiqamətləndirir. Bax, nəhənglərin dünyasına getmək üçün iki şey lazımdır. Bir, Jotunheimin yol runu işarəsini tapmaq lazımdır. İkincisi, həmən o runu xüsusi darvazada yazmaq lazımdır. Prosta nəhənglər... Aha, nəhənglər el eləyib ki, adi nə iləsə yazmaq olmayacaq o runları ora, ona görə də xüsusi bir alət lazımdır. Hə, deyir, birinci bizə əsəbləşdi. Deyir, birinci əsəbləşdi axı elə bil bizə. Deyir, hə, elə bildi ki, Odinin dostlarısız. Deyir, heç vaxt... Uyda, su yenə aşağı düşdü. Aha, xüsusi bir daş, fason bir şey tapmalıyam. Ki xüsusi runları bu başı götürdüyümüz dağ var idi. Orada gedim o daşların üstündə çəkim və nəhənglərin dünyasının qapısı açılsın. Bunun üstündə dediyim kimi bir runu öyrənməliyik, yəni işarəni. İki həmən o daşı tapmalıyıq. Mimir deyir heç vaxt Trezvo olanda, yəni oyaq başından heç vaxt danışmamışam qədim dildə. Nəyəsən bizə səhv dedi nəyəsə əvvəlcə. Və sümüklərə bax, o sümüklər kimi sümüklərdir. Uyda, nə zordur la. Nəysə, o ilan xoşuma gəlir. O, yadımdadır. Bu arada oldlar varsa bilir. O vaxtda Facebookda Game Infected qrupu var idi. Və həmən o qrupun adminləri event falan keçirirdilər. Tədbirlər falan oyunla bağlı. Həmən tədbirdə God of War-ın və bu ilanın posteri var idi. Həmən o posteri mən almışdım. Bir dənə o posterdən vardı, onu almışdım. Yadımdadır. Çox möhtəşəm idi. Sadəcə olaraq evdən evə köçəndə poster arada itdi, ya ki, məsələ hədiyə elədim, amma çox möhtəşəm poster idi, bu ilanın yüksək keyfiyyətli poster idi. Ya belə əsl divara asılacaqdı otağında. Gərək təzdən bir dənəsini internetdə tapım alım. İndi suya düşək, suda orada mavi nələrsə var, bir də qırmızı daşlar görürəm. Bu tərəf nədir, bu tərəf? Bir dən düşək görək. Bir dən xəritəyə baxın birinci. Biz ara getməliyik. Bura bağlıdır. Bu arvadın evi deyib, bağlıdır. Burada girişdir. Buranı elə bir ki, gizlin qapıdır. Sadəcə aça bilmirik deyə. Xəritədə yetişib, amma aça bilmirik. Bura qayıtmalıyıq? Yox. Bura bağlıdır. Burada gizlin qapı var. Biz arada ara getməliyik, hə, bura. Aa, bura ilə belə getməliyik, bura. Helfheim'in... Ah, Helfheim'in şeyi. Bu nədir bu arada? Fafnir'in poxu. Bu bizim evdir. Hə, bu bizim evdir. Bu nədir? Hə, bu Alfheim dünyasıdır, pardon. Yaxşı.
Yaxşı, gəlin belə eləyək. Gəlin qayıq götürək. Qayıqda bir iki dənə sahildə yer var. Ora ziyarət eləyək mən məsəl üçün bax bura. Məsəl üçün gəlin bura gedək. Yo yo gözlə gözlə. Göz. Gəlin bura gedək sahildəki bu missiyanı həll eləyək. Mənə maraqlıdır ruhlar da bizə nə verəcək. Aha, deyir orada iki dənə görürsən heykəl var babşam. O bu tərəfdə deyil. O tərəfdə bir dənə heykəl var deyir. O tərəfə get, ordadır. Heykəl arxada qaldı. Gəlin bir dənə birə səyahət eləyək hələ. Freyə niyə üzünə tüpürdüm, Emir? A, deyir ki, o elə zənn eləyir ki, onun indiki vəziyyətində günahkar mənəm və qisməndə həqiqətən elədir. Прежде асы легко побеждали всех, но ваны оказались достойными соперниками. Астарлан, yani tanrılarla vanlar arasında müharibədən başlayıb hər şey. Başım hər iki tərəf böyük itkilər verirdi. Və çoxumuz üçün artıq müharibə əyləncəli deyildi. Düz deyirsən, razısan bura. Bizə deyir. Вот-вот, дело зашло слишком далеко, и мудрейший советник Один решил найти другой, более разумный путь. Хотел убедить богов прийти к миру. Уговоры дались трудно, но наконец Один решил взять в жены одну богиню из рода Ванов. Славную не только тем, что она хороша собой и плодовита, но и что следующая магия Ванов, которую Один давно мечтал найти. Фрея Одинин арвадыды. Uy da nə qış elədi yala. İndiyə nə kimi məni döyən bütün bu cadugarların heyfi çıxdı elə bir. Yenə var. Nəysə, tema nədir? Vanlarla tanrılar arasında, Skandinav tanrılar, onlara as deyirlər. Aslarla vanlar arasında müharibə gedirdi. Amma müharibədən bezmişdi və Mimir, Odinin məsləhətçisi, Babat bir çıxış yola təklif elədi. Nağayrdı. Dedi ki, vanlardan olan bir tanrıçanı özünə arvad kimi al. Tapın görüm o arvad kimdir? Freya'dır, bəli. Odinə bu ləzzət elədi. Niyə? Çünki Freya qədim van sehrini bilirdi, bacarırdı. Və kakras işinə yaramış oldu da. Yəni, həm ziyarət, həm tezarət oldu. Və burada babu var, bax. Aha, mən bunu ha tərəfdən vurum ki, partlasın. Bu tərəfdən. Qəşəyə bir dənə sandıq və bir dənə burada bu poxu gördüm mən. Getdi, Odinin gözlərini çıxardırıq bir-bir. 51 dənə göz var. Aha, material, qəşək. Qəşək, qəşək, qəşək. Aha, qaydaq. Bu arada belə bir qeyd eləyim. Düzdür, neçənci bölümdə bilmirəm, amma bu boyda bölümdən sonra bunu soruşmağım, daha doğrusu neçənci dəfə soruşmağım nə dərəcə məntiqlidir bilmirəm, amma başa düşürəm, oyunun dili hamı üçün uyğun deyil. Yəni, bəziləriniz heç məmnun deyilsiniz oyunun dilinin rus olmasından. Bunun səbəbini izah eləmişəm, ən yaxşı rus dilində başa düşürəm. İngilisinə də qoya bilərdim, amma tərcümə elə də sürətli olmayacaq və bölümlər daha uzun olacaq və bəzi şeyləri, belə deyim, yarımçıq tərcümə eləyəcəm və mənası itəcək sizə izah eləyə bilməyəcəm. Amma, türk dilinə vəbşə başa düşmürəm. Təbii ki, seçim sizindir. Bu səbəbdən Discordda kiçik bir sorğu başlatmışam və kanalın Discord serverinə qoşularaq həmən o səs vermədə iştirak eləyə bilərsiniz. Səs vermə nəticəsində hansı dil seçilsə, artıq mən hansı bölümü çəkməmişəmsə, o bölümdən sonra həmən dildən istifadə eləyəcəm. Hələ ki, əldə olan, belə deyim də, dırnaq arası depoda olan bölümlər indi seçdiyim dillədir. Və mən o tərəfə necə keçim? İki dənə sandıq var ya orada. Hə, gördüm. Gördüm. Bu nədir belə? Sən. Oğul. Eşidirəm. Gəl götür bunu. Aha,
Yazacağım bunu gündəliyimə. Yaz, yaz divara. Aha, sual. Mən o tarafı necə keçeyim? Belə baxanda oradan bura tullanmağa nə var ki? Amma tullanmır. Bəs yaxşı, o tarafa necə keçə bilərəm? Bu kəndirlə. Ah, kəndirlə. Qəşək. Ah. İçinə bəhməz o tarafa getməliyəm. O tarafa qayıtmalıyam. Yaxşı. Aha, o tarafta da nəsə var. Götür görüm. Nəsə bu şeylər nəsə maraqlı da öz aramızdır. Mağaralar. Mağaralar demeyim, adacıqlar. Fikir verin, bir dənə adadan neçə dənə sandıq çıxdı. Neçə dənə material götürdüm. Və ümid edirəm o tarafa keçid olacaq oradan. Ya yox, deyəsən olacaq. Aha, buradan bu tərəf. Aha, bura haradı? Ay, əlim dəydi. Sən də başladın sırası Leos'da, Leos'da. Bu nədir? Təbii ki, Kratos'un buna gücü çatılmaz. Qoydan belə sıxım. Təbii ki. Bu nədir bəs? Aha, o poxa əl vurası deyiləm. Keçən dəfə poxa əl vuranda necə deyirlər, içalatımı dağıtdılar oradan çıxanlar. Aha, bu nədir belə, yaxşı. Lift deyilə belə. Uyda, o tərəfə getmək üçün liftdir və çox çətin liftdir. Nəsə, hələ ki bizə lazım deyil o. Bax, bir dənə də şey, bu fənər yekə, yandırmaq istəyirəm, yandıramıq, yandır geçsin. Kvekya. Aha, indi kimlə dalaşıram, gözlə. Gözlə, sən buradan atım. Atım, uff. Deyir onu hiss elədim. Ha, balta hanı? Ha, balta bundan nə gəzir? Qəşək. Bu belə. Belə. Bir dənə də. Ha, öldə. Döşə ona. İndi mən. İfsö. İfsö, qutardıq elə bu. İnana bilmirəm, siz ikiniz də sağsınız. Hə, salam. Bu adada ancaq deyir ölülər ya da tək təhqir olunmuşlar varlıqlar. Təhqir olmuş demək də, mındar olmuş varlıqlar. Nə soruşur? Похоже, что прибытие мирового змея, а затем великий потоп. Многие утонули, я в их числе. Кем я блядь сюда наехал? Мне просто хотелось с кем-то поговорить. Я желание это исполнил. И сам бу стейми блядин. Çok sağ ol. Oho, ne kaşa şey verdin bana ha? Ooo, yaxşı bir dənə əfsanəvi mənə material verdi. Silahın şeyini düzəltmək üçün. Nədir sən deyə onu? Silahın yaxşılaşdırmaq üçün də bu opşam. Aha, indi mən bura bir dənə vaxtsa qayıtmalıyam. Bunları açmaq üçün. Bunu neynə açıram, bilmirəm axı. Bunu götür, qəşək. Bunu da götür. Bunu da götür, bu nədir? Götdə bunu niyə götürmüsən? Bu baqa düşüb konkret. Bu konkret baqa düşüb. Burada var, amma götürə bilmirəm. Heç əziyyət belə çəkməyəcəm onun üstündə. Aha, mənə lazımdır bunun içindən yolun o bir... Hə, bura düşmək. Getdik. Bura düşdüm. Bunu aşağı saldım. Gözlə sandığı götürüm sonra da. Aha.
Bak o yukarıda o görsüz damzını, o damzını geyip götürməliyik. O bizim neyimiz isə sonsuza da ki uzadır. Neyimiz isə sonsuza da uzadır. Cümləyə bax hala. Bu nədir? Bu qəşəm şey oxşuyur. Bunun üçün bir şeydir. Bu nədir? Bu imirin nəfəsidir. Qəşəy hər şeyi artırır ama lazım deyil. Bizim indiki yaxşıdır. Bizim indiki silahın belə deyim tutacağı bizə imkan verir ki biz balta ilə kimisi öldürsək bizə can versin. Bizə isə can çox önəmlidir. Aha, buradan ara gedək. Yox, buradan qayıdaq dayı. Məncə getməyə başqa yer yoxdur. O biz tərəfə gedə bilərik oradan, yuxarıdan. Gedəkmi? Gedək də. Bəlkə gedək. Məncə gedək. Harac orada ora necə çıxmışdıq biz incəsiz. Buradan belə. Göz dayı eləmə, eləmə. Oradan elə. Yox, o başa necə çıxmışdıq biz? Buradan. Ha, o başa buradan çıxmışdıq. Yenə tez çıxaq, ikinci kəndirlə gedək. Sonra qayıqla qaydarıq gedərik. Astara tələsirik, dünya dağlasdır ki. Biraz gec şeyləsək gedib oranı. Bak, bura apasındır. Bura getdik tutaq ki. Bura gedəndən sonra başqa heç yerə gedə bilmirik. Məcbur, aha, oradan fırlayıb o tərəfə gedə bilirik. Bu apasındır, bu çətindir. Burada səhv eləmə ehtimalı çoxdur. Bura onsuz da ikinci dəfə qayıtmalıyıq belə baxıram. Aha, yuxarıda bunun başında da sandıq var. Həp tə burada yer var. Gözdə. Bunu partlada bilirik. Bunu necə partladaq? Çünki buna baxın, buradan yuxarı çıxmaq olur. Burada çıxmaq üçün nəsə yanır. Yanmaq səsini eşidirsiniz? Tana bax, alovlar da görürəm küncdə. Deyən, bunun içindən hardansa nə... Əp, tanı buradadır. Deyirəm də. Bax, o tərəfə hoppanmalıyıq, keçməliyik. O tərəfdə də nəsə maraqlı bir şey var. Orada da Odinin gözü var, gözü çıxsın onun. Amma əvvəl bura çıxaq, bunun üstündə sandıq var. Sandığı götürək. Sonra rəylərdə yazırlar ki, Septim, orada o var, onu götürmədin. Gəl onu qayıt götür, düz oynamırsan, səhv oynayırsan. Dayı demirlər ki, mən baş qoşmuram detallı oyuna. Amma lazımdır. Gəl onda bu tərəfə düşək. Arxamca atırıq. Aha, gəlin onda belə eləyək də. Gedək orada Odinin gözünü çıxarana qədər. Aha, dəmir buxta. Buxta nədir? Allah Azərbaycanca, nə bilim nədir? Aha, fikir versək damcılara. Bir damcı, iki damcı. Orada 3 damcı, orada da 4 damcı. Qəşək, onların hamısını götürsək. Gəlin belə eləyək, gəl bu sahəni keçək imini. Buralardakı sandığı götürək. Sandıqları. Ayda, buna bax, hamısı donub bunların. Sandıq. Arxada görürəm alov. Bunun alovunu görmürəm. Bunun da alovunu görmürəm. Ayda, çox pisdir. Ay, yox, gözdə. Piso. Birinci onu qırıram. Sonra bunun üstünə çıxıram, oradan o birisilər... Aha. O nə dolo? Bu nə dolo? Bu şeydir də, werewolf. Yəni... Bunun adı nədir? Nəysə, yarı adam, yarı it olanda nə olur? Bax, ondan. Yarı adam, yarı it olanda erməni alınır, amma nəysə də. Çox güclü daha, buna bax. Oh! Yox, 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 yox. Vur, döşə, döşə. Ay, sal, götündən oxla vur. Qəşək. Öldü, şu. Nə yaxşı. Çətin idi, buna baxın. Sparta gücündən döşədik, döşədik, ölmədi. Bir təhər öldü. Çıx görün bura.
Burada bir tane sandık. Sonra bunu partladırsan burada. Buradan böyle aşağı keçid ve yəqin ki o tarafta qayıq var. Buradan çıxa bilirik. Bir de bura baxa bilirik. Burada da bir tane bax odur. Buradakını görmürəm. Qəşəng sual. Onu mən nətər vurum? Oy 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 oy. Nə pis elədi la. Canım donsta qıldı. Bəli görürsünüz tutmur. Silahın ucu tutmalıdır ki mən onu vura bilim. Ama aha. Aha gözdə. Buradan tutdu bu. Sandığı açıram. Buradan da o birisini qəşək. Yox, məntiqim qurumayıb axıra qədər. Bunu da buradan vurursan. İpsi. Mənə maraqlıdır prosta bunu hardan açmaq lazımdır. Donunu. Bunda burada bu var. Aha, bunu da donunu buradan açırıq. Elə. Ya yox. Bu nədir burada? Yox. Aha, bu prosta buradan girdik, götürdük bunu. Mən dedim bəlkə buradan hardansa var yer. Əslində var ey olmağına. Prosta balta bura ilişir. Oh, tuzdurdum hə, qəşək. Və aha, yaxşı. İnansan heç bilmirəm. Düz işarədi, səhv işarədi, prosta atdım. Burada da kimisə əşyası var. Pul verdi. Bu tərəfdə əşya olacaq. Aha, hə. Runun birini düz açdım. Bu bir. Burada ikincisi var. Niyə buradan vururam bilmirəm də yəni. Yaxınlaşıb vura bilərəm də amma. Nə ikisə görmüşkən dedim vurum. Aha yaxşı. Bunu da açdıq. Buralarda nəsə var bizim bilməli, görməli olduğumuz. Yox, heç nə yox. Ama bu tarafa tullanabilirim. Aha, oradan geldim monster. Yaxşı, bunu düz açdım. Ayda o damcılar mənim yaman şeyleri çəkir ki davay səbdim. Aha, bir dənə buradadır. Maraqlıdır ki düz mü vurdum? Yox, düz vurmadım. Bir dənə də qoymaq lazımdır. Düz mü açdım? Hə, qəşək. Bir dənə son işarə qaldı. Son işarə də yəqin... Yox, gəlin birinci çıxaq görək, birdən orada olar, sonra qayıtmarıq. Buradan, oha, nə qəşəkdir oralar. Gedək. Oy, bədələ, ay yox, adi deymiş, dəli oldum. Bəlkə iti buraxmayaq yanımıza gəlsin. Elə belə döşəyək. Aa, bir dənə də var. Davay, Liosta'dan döşə. Qəşək. Heç vaxt belələrini görməmişəm. Elə bil ki, Kiel'in dünyasından çıxıblar. Kiel bu arada ölülər tanrıçasıdır deyəsən. Yəni, Thor'dan görmüşsünüz də, Thor filmindən. Marvel'da. Aha. Çıx görüm yuxarı. Bu arada qapıdır. Şo. Şo. Diyan, o qapıya girməmişdən əvvəl gəl bir dənə bura baxaq. Ha, burada qayıq var. Nəsə, partladıram, bilmirəm day niyə. Bax. Bax, doyunca bax. Zor, yeni xəritə. Nə xəritəsə ola? Nə xəritəsə?
Ha, budur. Ya şu Blu-ray ne? Aha. Neyse, bir tane ada var, diğer adada zor şeyler var. Ve bir tane sahide neler var. Göçen şeyler var öz aramızda. Bu efsane bir şeydi. Oyda, bu ne dala? Ayda. Oy. Oy. Eləm elə. Aha, poxa düşdük. Dayan, nə qardım mən? Döşə, qarnına, böyrəyindən, çıxar böyrəyini. Təpiklə. Ayda, canım yoxdur, öldüm. Yox, ölmədim. Hələ ki ölmədim. Nəysə, belə eləyək də bunu. Ha, düzmü elədim? Canım qılda, ölsəm çox pis olacaq. Cavit, böyrəyini çıxart. Vur. Nəysə, öləcəm bu dəqiqə. Uyda, mən nətər ölmədim. Mən nətər ölmədim, hə. Oyda, deyirəm, moşnudur. Moşnudur. Canım qıl idi, təbii ki, moşnudur. Zato bunların çox nadir materialı var. Aha. Alova dözümlüyü 50% artırır. Lazımdır mı mənə alova dözümlülük? Bu nədir? Hə, bu materialdır. Muspelheimin dünyasına gedəndə lazım olacaq. Qədimin ürəyi. Bu qədimin ürəyi lazımdır. Bir siz nəyə lazımdır? Bəzi silahları gücləndirmək üçün. Ya paltarı bilmirəm. Hə, yox, paltarı düzəltmək istəyirdi. İndi yadıma düşdü. Moşnu paltar düzəldəsi idik. Aha, buralarda hazır. Yuxarıya çıxa bilərik bir də. Fikir verin. Buradan da qayıdıb, oradan o damcını götürəcəyik. Yaxşı. Gəlin bir dənə qayıdaq, oradakı darvazada nə var idi, sona baxaq. Ümid edirəm ki, o yenə o yumru belə boşluq var idi, belə qara dəlik, onu açıb yəni peçimizə nəsə odun qoymayacaq bir udara. Çox pis idi, bir dənəsini qoydu. Aha, buradan görürəm. Vura bildim. Bu buradan. Aha, burada. Aha, burada bir dənə də ruh var deyir. Deyir, hə, bəs. Deyir, bəs nə? Hə, bu şey də, yəni, lampa. Lampa demirəm, buna, yəni, bunu yandıracaq, ruh çıxacaq, döyüşəcəyik. Yəni, burada bir dənə şey var idi, axı. Onun poxun adı nə idi? Bax o. Bunun üçün də aşağı düşməliyəm, hə? Yox, birinci bunu həll eləyək sonra. Sin. Oğul. Gəh, yandır, döyüşək. Kvekya. Xiyararı birinci öldürək. Mimir də yanımızda deyə artıq nə oldu rəy bildirir. Məsəl üçün bayaq uf bu karmanda bilirsiniz. Mənə qarşı cındırıq eləmək istərdiniz deyə. Bu belə. Şok getdi. Aha.
Buna bak, əsəbləşirlər, nəsə eləməyə çalışırlar. Bir get. Ox, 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 ox. Get. O, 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 olmaz elə, olmaz elə. Bir get. Bunlar niyə belə partlayır? Tut da zirehi, amıq, tut zirehi, tut. Arada Kratos zirehi tutmaq istəmir, bilmirəm niyə. Qopart görün bunu harasınıza. Qopartmadı, partlatdı burası. Всё, qurtardı. Hə. Aha, zor. Hə, nəsən? Sizə təşəkkür eləmək istəyirəm. Нейс. После наводнения. Да. Я пришёл на озеро, чтобы ограбить храм Тюра. Но я недооценил силу запустения. Тюрун məbədinə gəv oğurluq eləmək üçün girib, onu da tutdular, batırdılar. Только тот, кто передо мной. Спасибо за то, что отомстил. А, в общем, qısasımı aldığın üçün təşəkkürlər. Deməli tema nə? A, nadir material bu lazımdır. Ну, не могут же они все знать что-то полезное. Nəysə, Kratos məlumatı dəyərləndirir, heç bir məlumat vermir. İndi tema nədir? Buraları su basıb, dünyəvi su basqını belə deyim də, dünyəvi su basanda bəziləri arada ölüb. Bu onlardan biri deyildi, amma o birisilər hamısı onda ölübdür. Düşkürüm. Bir dənə sandıqdan ötürü bura aşağı düşdü, ümid edirəm faydalı bir şey verəcək. Ha, neyse, vabşim, buraları su basıb deyə çoxsu suyun altında qalıb ölüb. Bunu amma prosta oğurluq girən vaxtı tutublar, öldürüblər. Həmən bizim o suyun altında açdığımız tür məbədinin girib içində soymaq istəyibmiş. Oranın da keşişçiləri tutublar. Neysə, girək görək burada nə var. Mənə çox maraqlıdır, bu darvazanın arxasında nə var. Ooo, bu nə dola? Diyan, geri çəkil. Göz doğur. Of, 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 of. Nə qəşə şeylər var, ala gözdə. Pul, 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 pul. Nə qədən pul var ya burada? Bu nədir burada? Ha, bu mənim baltamıymış, hə? Aç görün burada nə var faydalı. Aha, güclü runik hücum. Göstər görüm nədir bu. Diyan. Məndəki budur, yoxsa məndə budur. Bu mənimkidir. Bu zordur. Bu nədir? Bu da belə bir şeydir. Bu yaxşıdır, yoxsa bu. Bu biraz gec vurur, elə bəy, buna bax. Hə, bu biraz gec vurur. Maraqlı bir şeydir, amma istifadə eləməyəcəm. Əlavə nə verdi? Aha. Aha, bu nəsə çox-çox dəhşət nadir bir material idi götürdüm. Üstündə bonus kimi verdilər. Əla, deməli, boşuna vaxt itirmədik burada. Nəysə, qayığa minək gedək, o damcıları götürək. Sonra çıxaq gedək. Burada qayıq ardaydı, qayıq aşağı tərəfdə idi. Mən niyə buradan şey elədim? Buradan düşək, gedək. Buraları təmizlədik day. Davay, getdik. Bəlkə başqası nəsə vacib deyəcək. Heç vaxt yaxşı şey ümidlənmə, ölülərdən çox da xeyir olmur. Aha, bu nə artırdı? Runların gücünü artırdı, 2%. Aha, gələk burada görək nə var. O tərəfdə də var bir dənə. Bunu da götür. Mimir, Mimir. Keçən dəfə hekayəni danışıb qutarmadım. Oh, canımız artırdı. Freya niyə Odinlə evləndi? Nə üçün? Öz xalqını qorumaq üçün elədi bunu. Bu nədir burada? Freya dostoyna lutşiy uçisti. No istoriya, konechno, ne tak prosta. Aa, qızıl götürdüm. 25 qızıl. Wow. Qızılı nə edirəm bilmirəm, amma nəysə də.
Freya deyir ki, öz xalqını qorumaq üçün ölümdən bu addımı attı. Hansı addımı? Odin'dan evləndi. Aha, canımızı artırdı bu da. Qəşək. Bunlar deməli, dediyim kimi, bir dəfəyə, biz bir dəfəli yox, yəni müvəqqəti yox, ömürlük bizim nəyimiz isə artırır. Aha, bu qızıldır. Qızıl yəqin ki, hansısa paltarı zad gücləndirməyə lazım olur da. Başqa qızılı neyiniyək? Aslında qızıl yumuşaq materialdır. Aha, o tərəfdə, yəni bir dənə gölə quru quraq, bütün bu damcıları yığaq. Qarşımıza çıxan. Sonra da missiyaya davam edirik. Sağa sola baxım. Görüm, orada qızıl var. Gedik qızıl da götürüm, dayı çıxmışkən suya. İnanmıram, bir də qızıl axtarmağa çıxam. Qəşək. Bir dəfəyə 20 falan, 20 plus qızıl verir. Buralarda necə boşçuluqdur, hələ heç nə yoxdur. Oho, deyir elə bil bir şəhərdir suyun altında. Hə, unudulmuş şəhər. Necə adlandırılırdı? Yadımdan çıxıb. Neyse, bunun başını qopartdıq deyə başı qaçıb. Oh, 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 oh. Yaxşı yerdə gizlədiblər bunu. Bu nə verir? Bu qorumanı ki artırır. Qəşəng artıra-artıra gedir ya. Aha, buralarda düşməyəcəm. Burada nəsə yaxşı bir şey var elə bilə. İnana bilmirəm ki, Odin Freya'nın yoldaşı idi. Aha, temanı tutdum. Biz suyu... Aha, bu qapını prosto açmaq üçün gəldim bura. Kinə baxsa qaydarıq bura. Temaya bax. Deyir ki... Oy, oy, oy. Döyək mi onu? Döyək. Amma birinci save eləyək. Qoy qalsın burada. Ölüb eləyər birdən. Ooo, nələr var burada nələr. Hoppan görüm. Gəl, dalaşaq, amıq. Oy! Niyə? Çox güclüsüdür bu. Bu deyəsən çox güclüsüdür. Yalandanca bunun üstünə gəldik. Ona bax, bir udara bütün canımı apardı. Qoy görə bunu öldürə biləcəyik. Bir dənə zərbə qoysa ucuzuram da yəni. Götür də bunu. Of, atan ölsün ha, yetim qalasın sən ata ata. O xiyarı bir dənə də zərbə yemədən udmaq lazımdır. Bə bu xiyarı. Gəlin bir dəfə də cəhd eləyək. Bu çox güclüdür nəsə. Azata bunu uçsaq biz siz nələr verəcək bizə? Gəl belə eləyək. Xiyar lazerini vursun.
Oy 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 oy, olmaz belə. Bunu ancaq belə döşəmək lazımdır yandan. Başqa yolu yoxdur da, inağarım. Buna bax, xiyar pulemyot deyil. Bu mouse ne işləmir? Ha, belə döşəmək lazımdır. Ən optimal variantı onun budur. Belə. Ən optimal variantı buydu, bunu öldürməyin. Onu da deyəsən hələ eləməmişəm, gözlə. Oy! Oy oy oy, hoppanmamış hop demək heç vaxt. Şo öldü. Çətin idi. Oğraş da elə çətin idi ki, ikinci dəfə yutdum. Buna nə qədər can tökülüb. Nədir? Nə verdi mənə? Aha, zəhərlənməyə qarşı 50% dözüm. Hə, şo ilə bundan oturu özümüzü cırırıq 5-ci nöqtəmizi bayaqdan. Mən dedim nadir bir şey verəcək bizə. Suda. Oğul, bura gəl. Dayı. Aha, yenə xəritə, çox vacib xəritədir yəqin. Bura harada la? Nəysə, bunları sonra keçərik nə vaxtsa. Əsas bu sandıqdır. Əslində bu sandığa görə gəldim bura. Çox vacib şeylər verir. Nə verdin? Aha, hansısa şifrənin hissəsidir. Niflheim dünyasını açmaq üçün 4 dənə lazımdır. Deməli, digər dünyaları açmaq üçün bizdə hələ lazımdır onları tapmaq. Yaxşı, gəl bir dənə bura. Getdik. Gözdə görüm. Həh, gidək. Biz güya şey yığırdıq da, ancaq bu damcıdan yığırdıq da. Aha, qızıl var burada, gözlə. Aşağıda nəsə var, görürəm amıq. Götürdün mü? Hə, o tarafta bir dənə də damcı var. Gidə o damcını da götürək. Sən dedin ki, Thor yarı nəhəngdir, yarı tanrı. Odin ilə Yord həqiqətən də bir-birini sevirdilər, deyir. Yord öldü. Odin də neçə illər tanrı qaldı. Tək qaldı, tənha. В результате долгих уговоров Фрейя согласилась. Поначалу Один пустил в ход обаяние. Казалось, он счастлив и хочет сделать её счастливой. Он исполнил столько её желаний, я всех и не помню. Воцарился мир, и я поверил, что всё получилось даже лучше, чем я планировал. Но в итоге Один показал своё истинное лицо. Ага. Он завоевал доверие Фрейи, и она обучила его. Бура гэлмэлик. Планов, о чём потом горько жалела. Увы. Несмотря на все старания мудрого советника убедить его, что только мир позволит отдалить Рагнарёк, Один так и не расстался с идеей захватить Йотунхейм. А, gücümüz artırdı. Познав магию ванов, он устремился к новым экспериментам и новым злодеяниям. В общем, Мимир bizə danışır ki, əslində Odin, yəni Thorun anasını çox sevirdi. Thorun anası nəhəng idi. Sonra da nəhəng öldü. Odin tək qaldı. Sonradan müharibə falan başladı. Freyanı razı saldılar ki, Odinlə evlən. Əvvəla başladı özünü Odin yaxşı adam kimi göstərmək. Daha doğrusu, yaxşı biri kimi göstərməyə. Adam deyildi çünki. Nə bilim, Freyanın neçə dənə arzusunu yerinə yetirdiyi, nə bilim, xoşbəxt eləməyə çalışdı güya. Amma əslində istədiyi Vanların sehri idi. Vanların sehrini öyrənəndən sonra Freyanın sayəsində Jotunheimi işğal eləmək istəyirdi. Hə, heç nə, amma işğal eləmir görürsüz. Çünki, aha. Çünki nəhənglər öz dünyasının girişini görürsüz dağıdıblar, yoxdur qala.
Qaya da doğrusu. Qaya, qala, nə bilim. Aha, gücümüzü artırdı. Mənə maraqlıdır, bütün damcılar yığdıq, yoxsa yenə hardasa var. Ya azından Midgard'da hər yeri yığdı, hər yerdən yığdıq mı bunu? Qub dəmin belə eləyim, qabaqda kuru vuraram. Neysə, bu qızılları yığıram, ümid edirəm hardasa lazım olacaq bizə. Yəni boş-boşuna vaxt itirmiş olmayım da yəni. Aha, bir dənə də burada damcı var. Boşuna gəlmədim bura. Əslində bura intuisiyam gətirdi məni. Qakraz düz gətirdi gördüyüm kimi. Bu nə verəcək bizə? Aha, qoruma. Heyf ki, burada hansısa bir göstərici yoxdur ki, məsələn Midgard'da bütün damcıları yığdım. Mən də azından bilərdim ki, Kəfisada burada yığmışam, əziyyət çəkib axtarmayım bir də. Aha, burada damcı zad yoxdur ki bir də. Gəlin kuru quraq buradan qayıdaq. Aa, var, damcı var yenə. Yox, məncə yaxşı fikir idi bunları tək də yığmaq. Hə, məlum oldu ki, Odin'dən çox evli qalmadılar. Bəs meşəyə necə bağlı qaldı şey? Freya. Freya başla s ним лучше, чем стоило. С ним она прошла через все возможные унижения ради мира и безопасности своего народа. Aha, Freya öz xalqının təhlükəsizliyi üçün, sülhü üçün hər şeyi yola verdi, hər şeyə dözdü. Один был в бешенстве. Его проклятия оказались даже хуже, чем она боялась. Но её магия была сильнее. Они так долго были вместе, он знал все её слабые места. Именно по ним били его проклятия. А, например, невозможность покинуть Мидгард. Он лишил её всех боевых способностей. Фрейя больше не может сражаться, даже защищая себя. Она никому не может нанести вреда ни клинком, ни чарами. В этом жестоком мире ей остается только изгнание. Бедная Фрейя. Neyse, Odin çox cındırıq eləyib. Freya, в общем, hər cür alçaltdı Freyanı. Hər cür da yeni sehri öyrənəndən sonra, vanların sehrini öyrənəndən sonra başladı eksperiment eləməyə Odin. Heç nə, Freyanı başladı alçaltmağa hər cür. Freya qarşısını almağa çalışdı. Dözdü, çünki xalqının təhlükəsizliyini istəyirdi. Amma nəticədə Odin qudurdu və başladı Freyanı lənətləməyə. Freyanı elə şeylərlə lənətləyib ki, ya Freya bu dəqiqə döyüşə bilmir məsəl üçün. Və Midgard'ı da tərk eləyə bilmir məsəl üçün. Nəsə, biraz gəzdik, yığdıq, özümüzü gücləndirdik. Gəlin bir dənə baxaq görə burada nə gücləndirə bilirik döyüş sənətindən. Maraqlı bir şeydir, gəlin bunu açaq. Hə, heç nə, Freyanı lənət deyib də Midgard'ı tərk eləyə bilmir, döyüşə bilmir. İndi Allah bilir nələr ayrı əlavə şeylər var, indi xəbərimiz yox tələk. Bu yaxşı bir şey oxşuyur. Sonra bu 5-ci səviyyə lazımdır bunları açmaq üçün. Aha, gəlin bura, buranı çox az açmışıq. Bu nədir? Aha, bu lazımlı şeydir, çünki biz ancaq sol düymə ilə vururuq buranda. Bu da ooo 4500 yox. Gəlin hələ ki zəiflər açaq, pulumuz çatan şeylər açaq. Ooo, yaxşı, uşağın oxları da lazım olur, belə baxanda. Burası da bahadır, uşaq saxlamaq bahadır, sözümü geri alam, əvvəl elə bilirdim ucuzdur, bahaymış. Gəlin bunları açaq, yaxşı. Uşağı, bağla hə. Uşağı biraz maya qoyaq. Uşaq da güclü olsun, hə. Bir dənə baxaq görə parametrlərimizə. 95, 14, 62, 14, 60, 16, 4. 16-nı oxuyamadım, 60 neçə deyirəm yəni. Nəsə, gəlin gedək, bura bizə göstərir xəritə. Gedək görək buralarda nə var. Artıq amma buralarda nə olduğunu siz növbəti bölümdə biləcəksiniz. Mən sizlə burada sağollaşıram. Dragon Deceptum kanalına baxırdınız. God of War seriyasıdır.
növbəti videolarda görüşənə dək.